Azerbaycan'da keçmiş polis işçisi koronavirüsdən həyatını itirib. Belə ki, APA TV-nin Doğru Xəbər Azərbaycan kanalına verdiyi məlumata əsasən, Mingəçevir şəhərində yaşayan keçmiş təqaüdçü polis Mahir Orucov bir müddət əvvəl koronavirusa yoluxub. O, ev şəraitində müalicə alırmış. Lakin buna baxmayaraq, koronavirusa qalib gələ bilməyən polis bugün dünyasını dəyişib. Qeyd edək ki, Mahir Orucov Mingəçevir şəhər dövlət yol polis bölməsinin əməkdaşı olub. Allah rəhmət eləsin.